Rahim Əmlak izləyicilərimiz, sizi Savalanın ən bir gözəl hündür ərazisində gördüyünüz kimi bir dənə 3 otaq, bir mətbəx, belə bir gözəl evimiz satışa çıxıb. Həyətinə gözəl tamet döşənilib. Evin arxasına buradan keçid mümkündür. Böyük darvazası, həyətinə bir maşın rahatlıqla daxil olur. Qazı, suyu, işığı, hər bir şey daimidir. Sənəd də paket kupçadır. İpotekaya yararlıdır. Evin də torpağın da çıxarışı. Hazır ipotekaya yararlı. Bax gördüyünüz kimi buradan evin balkon hissəsi hazır. Yəni burada yayda oturub durmağa, böyük stol stulu qoyğunla, qonaqlarla, yəni hər bir şey eləmək mümkündür. Bax gördüyünüz kimi ərazi deyilərək də ərazisinə söz yoxdur. Qapısına kimi də asfaltdır. Buradan daxil oluruq evimizin koridor sisteminə. Gördüyünüz kimi hər bir otaqlarda kombinin xətləri çəkilib hazırdır. Sağ tərəfdə yerləşir belə bir gözəl mətbəxi, şəbəkə stilli pəncərəsi ilə gördüyünüz kimi. Yəni tam hazırdır. Mətbəx bu quraşdır, köç, əşyalar və yığ yaşa. Burada sol tərəfdə belə bir gözəl, böyük şəbəkə stilli pəncərə ilə qonaq otağı. Qonaq otağında da həmçinin kombinin xətləri var. Yəni nəinki qonaq otağı, hər bir otaqlarda var, koridoruna kimi. Burada iki yataq otağıdır, sağ tərəfdə sanitar qovşağıdır. Burada birinci yataq otağıdır, gördüyünüz kimi. Geniş yataq otaqlarıdır, yəni sizin nəzərinizə çatdırım. Burada isə ikinci yataq otağıdır. Bura uşaq üçün nəzərdə tutulub, ora isə böyük otaq kimi nəzərdə tutulub. Burada sanitar qovşaq. Yəni bütün aksesuarlar quraşdırılıb təhvil veriləcək. Evimiz də kuru qoşutaşla təchiz olunub. Yəni bu evə söz yoxdur tikiləsinə barədə. Qiymət 72 min manat deyilir, hörmətli izləyicilərimiz. Oradan real alıcıya da gözəl endirim olacaq. Rahim Əmlak səhifəsindən gələn alıcımıza möhtəşəm endirim olacaq. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Kimə ev lazımdırsa, kim evini satırsa, bizimlə əlaqə saxlaya bilər. Çəkiliş ödənişsizdir.